Ucar'da ağır yol qəzası baş verib, ölən və xəsarət alanlar var. Hadisə Bakı-Qazax əsas magistral yolunun rayonun Müsüslü kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Kia markalı minik maşını həmin istiqamətdə hərəkətdə olarkən qəfildən idarə etmədən çıxıb. Nəticədə avtomobil yoldan çıxaraq yol kənarındakı beton ara kəsməyə çırpılıb. Daha sonra yolun əks istiqamətinə keçərək aşıb. Qəza zamanı sürücünün həyat yoldaşı Rişarə Həsənova elə hadisə yerindəcə dünyasını dəyişib. Həyatını itirən Rişarə Həsənovanın avtomobildə qalan sıxılmış meytinin çıxarılması Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri cəlb olunub. Onun meyti avtomobildən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Həmçinin hadisə zamanı Şəmkir rayon sakinləri 2017-ci il təvəllüdlü Ayxan Ravin oğlu Hüseynov, 2013-ci il təvəllüdlü Nuray Ravin qızı Hüseynli və 2015-ci il təvəllüdlü Aylin Ravin qızı Hüseynli ağır xəsarətlər alıblar. Yaralı az yaşlılar dərhal təcili tibbi yardım maşınının köməyi ilə Ucar rayon mərkəzi xəstəxanasına aparılıb və həkim nəzarətinə götürülüb. Hazırda faktla bağlı araşdırma aparılır. Elvin Qudratov, Aqil Əsədov, bugün informasiya proqramı üçün.